Artıq bir ildir ki, biz bu şəraitdə yaşayırıq. Yasamal rayon icra hakimiyyətinin apardığı söküntü nəticəsində bütün infrastrukturumuz dağıdılıb. Yolumuz, bax görürsünüz ki, yoxdur, nə vəziyyətdədir, qazımız yoxdur, telefondan məhrum vəziyyətdə yaşayırıq. Çox pisdir vəziyyət bu dəqiqə və Yasamal rayonun icra hakimiyyətinin də verdiyi o qəpik quruş deyilən pula biz razılaşmırıq. Çünki torpaqların dövlət ehtiyacları üçün alınması haqqında qanun var və qanunda yazılıb ki, mütləq inflyasiya nəzərə alınmalıdır, ərazidəki bazar qiymətinin nəzərə alınmalıdır və bu cür də vətəndaşı köçürmək lazımdır. Ondan başqa da 20% mülkiyyətçiyə əlavə haqq deyilən 20% var. Həmin qanunda bütün qeydiyyatda olanlara 10% verilməsi lazım olan 10%-lər var. Yəni onları versələr vətəndaşlar narazı olmaz. Yəni, vətəndaşlar kvadrat az olanda 20% bəli, kvadratını 1200-dən bizə verirlər. 1200-dən verirlər və digər kompensasiyaların üstünə gəlməklə 1500 səviyyəsinə qaldırırlar. Axı əvvəl 1500 nəzərdə tutulub. 1500 deyil, 1500 nəzərdə tutulub. Yəni ki, burada böyük bir yiyintilər var ki, ona görə də bunlar bizə 1200 verirlər və obri kompensasiyaları da ora daxil edib 1500 səviyyəsinə qaldırıb pulumuzu verirlər. Amma hansı ki, bu dəqiqə Artom deyilən ərazidə, Pirallahı deyilən ərazidə cəmaata 1500 verirlər. Yəni bizim şəhərin mərkəzində Təzəpir meşinin yanı, Rastrapoviç küçəsinin düzdür, biz yanında oluruq, Nizami küçəsinə yaxın bir ərazidə yerləşirik. Bu cür bizim ərazimizin 1200 manat ola bilməz qiyməti və ona görə də məmurlar bizim kvadratımızın qiymətini düz hesablasınlar, versinlər. Buradakı mülklərin hamısının 100 il, 150 il tarixi var. Ümumiyyətlə süründürməçilikdir. Prezidentin son apardığı bu kadr dəyişikliklərindən sonra da mövcud vəziyyətdə heç bir dəyişiklik olmayıb. Yenə də məmurlar öz başlanıqlarını davam elətdirirlər. Məsələn, mən bu dəqiqə əmlak komitəsində mənim sənədlərim var ki, hansı ki əmlak komitəsi mənim o torpağımın özəlləşdirilməsi haqqında mən müraciət eləmişəm. Hələ də əmlak komitəsindən mən müsbət bir cavab almamışam. 6 aydır ki mən əmlak komitəsində sürünürəm. Çox gözəl sistem yaradıblar. Hər bir şey dövlət pul ayırır, prezident pul ayırır, milyardlarla yeyiblər, o milyardları yeyiblər, düzəldiblər onu. Amma ki nəticə yoxdur. Vətəndaş yenə də süründürülür, vətəndaş yenə də qapılardadır, vətəndaş yenə də narazıdır. Və yenə də mən dəfələrlə təkrar edirəm. Bunlar bizi narazı saldıqca biz də dövlətdən narazı qalırıq. Dövlətdən narazı qalan vətəndaş da ki məcburdur ki mitinqlərdə öz haqqını arasın. Mən ancaq bunu deyə bilərəm. Onlara demək olar ki yenə də o 1200 manatdan veriblər. Digər kompensasiyalara daxil olmaqla 1500 səviyyəsinə qaldırıb veriblər. O pulu alan vətəndaşlar bu günləri demək olar ki ev eşiyi ala bilməyiblər. Ev eşiyi ala bilənlər də Maşdağada, Hövsanda, Zığda, Masazırda ala biliblər. Yəni şəhərin mərkəzindən çıxıb küçələrdə qalıblar. Bəzilərinin kvadratları kəsilib, pulları ümumiyyətlə kvadratı 400 manatdan hesablanıb. Bu bilirsiniz necədir? Məsələn girirlər içəri, deyir ki, hə, bu köməkçi sahədə bunu mən 400 manatdan hesablayıram, bunu 500 manatdan hesablayıram. Konkret bir rəqəm yoxdur. Burada çox böyük bir yeyintilər var. Məmur yeyintisi var. Başa düşürsünüz? Yəni bütün vətəndaşın bütün hallarda pozulur bütün hüquqları. Adicə məsələn JEK-dən gedirsən, alət tərkibi haqqında arayış alanda da onu görsən düzgün vermirlər. Məsələn Gülnarı Xamgil gəlib JEK-dən arayış almışla alət tərkibi haqqında alət tərkibinin 4-5 nəfəri orada göstərilməmişdir. Yəni bu qədər qanunsuzluq olar. Vətəndaş burada verilir, bir dənə anası bu dəqiqə bizim hamımızın işimiz məhkəmələrdədir. Biz demək birinci inzibati iqtisad məhkəməsini uduzmuşuq. İndi apellyasiya məhkəməsində də işimiz, bəzilərinin işi ali məhkəmədədir. Hakimlər də sifarişlə icra başçısının sifarişi ilə qərar qəbul edirlər və qərar qəbul edəndən sonra vətəndaş demək vətəndaşı razı salandan sonraki gəl bəli razılığa gərək. Ondan sonra da deyirlər ki, gedib barışıq imzalayaq məhkəmədə. Barışıq. Yaxşı, mən başa düşmürəm ki, bunların məhkəmələri də yəqin ki bir oyundur. Çünki əgər hakim məsələni xitam veribsə, qanun veribsə ki, bəli, bu iş bu cür nədə xitam olunur. Necə sonradan vətəndaşı çağırırlar məhkəməyə, vətəndaşla icra arasında razılıq əmələ gəlir. Axı hakimin verdiyi qanunlar, qüvvələr sorğu-sualsız yerinə yetirilməlidir. Onda da bu barışıqlar nə üçündür? Mən bilmirəm. Mənə elə gəlir ki, bunların məhkəmələrində də bir oyun var, amma ümumiyyətlə hakimlər sifarişli qərar qəbul edirlər. Bunlar bir mənalıdır. Məsələn, şəxsən mənim inzibati iqtisad məhkəməmdə hakim Elçin Məmmədovda mən çox narazı qaldım. Mənim təqdim olunan heç bir faktlar, sübutlar araşdırılmadı. Əraziyə baxış keçirilmədi. Mənim özümün müstəqil surətdə qiymətləndirmə şirkəti gəlib evimə qiymət qoymuşdu. O qiymətləndirmə şirkətinin təqdim elətdiyi sənədlərə heç baxılmadı. Mən ərazidəki mövcud vəziyyət haqqında disklər təqdim elədim, şəkillər təqdim elədim. Olan heç birinə əhəmiyyət verilmədən
Hakim qərar qəbul elədi ki, icra hakimiyyətinin mənə verdiyi o 190 min manatı götür, evi tərk elə. Özdə onlar əvvəl mənə 50 min təklif elədilər, sonra 150 min təklif elədilər, sonra 190 min təklif elədilər. Elə bilirəm ki, mən evimi auksiyona çıxartmışam və bunlar da hər dəfə mənə müxtəlif rəqəmlər təqdim edirlər. Hansı ki, mənim 530 kvadratım var, 330 kvadrat faktiki mənim tikilim var, 230 kvadrat da ki, mənim torpaq sahəmdir. Və icra mənə deyir ki, sənin torpaq sahən sayılmır, çünki o dövlətin torpağıdır. Necə mənim dövlətin torpağı ola bilər ki, mən 150 il bundan qabaq çarın dövründə alan mənim mülkiyyətimdir və mənim bu haqda bütün sənədlərim də var, yəni bütün evimin çıxarışı sənədləri hamısı qaydasındadır. Əmlak komitəsində mən müraciət elədim, əmlak komitəsi də mənə 60-cı illərində texniki çıxarışlarını çıxartdırdım, mən arxivdən təqdim elədim. Yəni, hamısı mənim mülkiyyətimin, özü mənim o 60-cı illərdəki texniki çıxarışımdan, ümumiyyətlə, mülkiyyətim malikanə yazılıb, özəl malikanə yazılıb. Yəni, mənim torpağımın da pulunu verməyə istəmirlər və kvadratıma da çox az, 190 min manat pul verib məni çıxartmaq istəyirlər. Ümumiyyətlə, 30 il əgər yaşadınsa, o torpaq sənin olur. Bəli, yəni qanunla, məhkəmənin birində icranın hüquqşünası deyir ki, əgər kirayəçi heç bir sənədi olmadan bir yerdə 50 il yaşayırsa, artıq onun mülkiyyətidir. Və mən də onda həmin o hüquqşünasa sual verdim ki, yaxşı, siz bunu özünüz deyirsiniz, amma biz əsr yarımdır, 150 ildir burada yaşayırıq, necə olur, biz dövlətdən bunu 150 ildir icarəyə götürmüşük bu yeri və torpaq islahatları haqqında qanun da var. Ümumiyyətlə, bütün qanunlarımız tapdalanır, qanunlara əməl olunmur. Torpaq islahatı haqqında qanun 9-cu maddəsində deyilir ki, evin altı və evə bitişik həyət yanı sahə vətəndaşın mülkiyyətidir. Niyə biz buna əməl olunmur? Çox gözəl qanunlarımız var, konstitusiyamızda çox gözəl qanunlar yazılıb, lakin ona əməl eləyən mən bircə məmur tapa bilmirəm Azərbaycanda. Bax, bir məmur gəlsin, desin ki, mən bu qanunlara rəayət edirəm. Ümumiyyətlə, ölkədə məmur özbaşınalığıdır. Hamısını danışdı, yəni... Siz də vəziyyətiniz edir. Bizdə də bilirsiniz, mən sizi göstərdim, indi siz evi də çəkdiniz. Yəni, onların hamısını bu Cavanşir müəllimlə Əz müəllim vurublar, mənim evimi dağıdıblar mən işdə olan zaman. Yenə də Səbinə xanım dediyi kimi, faktiki kvadrata qardaş pul vermirlər. Pulu da necə verməlilər? Deməli, bazar qiyməti ilə verməlidirlər. Bazar qiyməti də 3250 manatdır. Niyə gəlib vermirlər o pulu, bilmirəm. Cavanşir müəllim ümumiyyətlə, Əz müəllim vəbşə danışmır, Cavanşir müəllim özünü qabağa salır. Bilmirəm, indi bəlkə də nə qədər pul yiyiblərsə, bilmirəm. Yəni, indi ciblərindən ola bilə verirlər o pulları. Bax, mənim qardaş, kvadratım faktiki, bayırdan ölçülmüş. Gəlsin, bax, gedirəm. Mən də çıxmaq istəyirəm, hamımız çıxmaq istəyirik. Kimə xoşdur ki, bu zibilliyin içində yaşasın? Heç kimə xoşdur. Burada bit basmışdı, birə basmışdı. Düzdür, Əz müəllim göy gəldi, dərmanlatdırdı buranı, elədi. Amma yenə də həmin şeydir, fərq eləmir. Qardaş, rahatsız olsunlar, özünüz də bilirsiniz ki, prezident də deyib ki, icra başçıları oturmasınlar kabinetlərində, düşsünlər ərazi-ərazi, cəmaatı rahatsız olsunlar ki, cəmaatı köçüb geçsin. Yəni, kim istəyər ki, bundan pis şəraitə geçsin? Həlbət ki, istəyərik ki, hamımız yaxşı şəraitə gedir. Bu bir, ikincisi, mən nə üçün buradan çıxıb, başqa birisi kim istəyər ki, şəhərin mərkəzindən çıxıb geçsin xırdalana, niyə görə? Bu söküntünün məqsədi odur ki, cəmaat güya pis vəziyyətdən yaxşı yerə gəlir. Amma əksinə, məmurlar elə şərait yaradır ki, cəmaat bu pis vəziyyətdən biraz da biabırçı vəziyyətə düşsün, ümumiyyətlə, onsuz da kasıb olan cəmaat biraz da dilənçi gününə düşsün. Məqsəd cəmaatı dilənçi gününə salmaqdır. Amma prezidentimizin əmri cəmaatın vəziyyətini yaxşı eləmək, heç kəsi bayıra atmamaq, hamının gözəl şərait olmalıdır. Bu tikintiləri nəşə eləyir prezidentimiz, bizə yaxşı olsun. Amma bugün mənə pul verilir ki, mən gedim Höysanda xırdan, niyə? Mənim dədəm, babam burada ayağı yalın gəzib bu məhlələrdə. Mən şəhərli qızıyam, mən Qarabağ iştirakçısı qardaşım. Prezidentimiz hər gün televizirədir ki, qazilər bizə yaxındır, onların işlərinin üçün. Mənim qarşım bugünəcən hökumətdən bir şey istəməyib. İndi vəziyyət düşüb bu yola, gəlsinlər mənim Qarabağda iştirak eləyən, Qarabağ iştirakçı, hansı ki kontuzunlu gəlibdir, heç nəyi yoxdur. Versin deyib, biz artıq işini istəmirik. Bizə kvadratımızı qanunla gəlsinlər, hesablasınlar, yola salsınlar. Mənim 82 yaşında anam, belə baxanda bu pis şəraitdə mən şəhərin içindəyəm. Mən bu pis şəraitdən çıxıram, təzənlə gedirəm arası saatlarla, mən avtobusu proqalarda. Pis şəraiti bunlar yaratdılar da, sözü bir daha. Belə yaşamırdıq ki, gözəl şəraitimiz vardı. Gəlib, əgər bizim bu sovet günü bəyənmirdilərsə, niyə sökürdülər? Haradan hara gəlirlər, nə yaşayırdınız, harada yaşayırdınız, niyə bizə gözəldir?
qalıbdı. Gecən park düzəldiblər qabağımızda. Uşağımı götürürəm, gecələr gedirəm, otururam, hava alıram. Niyə mən bu gözəl? Çünki meçidə yağımızın altında Avropa liseyi, hər yer mənə yaxın. Uşağım Bakıda öyrətdə oxuyur, 2 astronofka yuxarı gedir. Mən hardasa verilən pula şəhərin içində ev almaq mümkünatı yoxdur. Şəhərin ən çox qiyməti olan ərazisidir. Şəhərin ən çox qiyməti olan ərazisidir. Burada vətəndaşa 1200 manat verilir. Digər kompensasiyalarda daxil olmadan qaldırılır, olur 1500 manat. Əgər şəhərin bu cür gözəl ərazisinə 1200 manat verirlərsə, onda başqa şəhərin başqa sahələrinin qiyməti nədir? Ümumiyyətlə, 1200-1500 heç dokumentdə yoxdur, elə bir qərar yoxdur. Özü də, belə bir qərar, ümumiyyətlə, heç prezident də belə bir qərar verə bilməz. Çünki torpaqların dövlət ehtiyacları haqqında, alması haqqında qanun var. Qanuna riayət olunmalıdır. Nə Cavanşir Yusifov, nə Əziz Əzizov, nə Eldar Əzizov heç bir bu yerlərə qiymət qoya bilməz. Qiyməti qanunla tənzimləməlidir. Torpaqların dövlət ehtiyacları üçün alması haqqında qanun bir kvadrat metrənin qiyməti neçədirsə, o cünə də verilməlidir. Burada da bir kvadrat, Bakının demək, üçüncü zonasıdır. Bir kvadrat metrənin qiyməti 3158 manatdır. Zəhmət çəksinlər, onu versinlər, 20% mülkiyyətçiyə olan 20% əlavə ödənişi versinlər və qeydiyyatda olanların 10%-ini versinlər. Cəmaat da buradan sakitçiliklə getsin, özü üçün ev eşiyi alsın, otursun. Bir dənə də çəkirsiniz, bir dənə də sizə söz deyim. Keçən səfər biz qonşunun məhkəməsində idik. Orada hakim özü qeydli dedi ki, o 20%-lə 10%-i o pulun içinə salmaq lazım deyir. Onlar əlavə verilir. Bunlar da deyirlər ki, yox, hamısı bir yerdədir.